Hər vaxtınız xeyir, dəyərli izləyicilər. Efirdə xəbərlərdir, studiyada Ülviyyə Əliyeva. Tibb müəssisələrinin əksəriyyəti hələ də fövqəladə iş rejimində çalışır. Ustav Uşaq xəstəxanasından verilmiş məlumata əsasən müraciət edən xəstələrin sayında azalmalar müşahidə olunur. Ötən həftə xəstəxananın pediatriya şöbəsində 4 xəstədə ağırlaşma halı baş verib. Əksər xəstələr pnevmoniya və bronxitdən stasionar şəraitdə müalicə alırlar. Hazırki şəraitdə Uşaq xəstəxanasında 33 xəstə müalicə olunur. Bütün uşaqlar həkim nəzarəti altında saxlanılaraq sağlamlıq vəziyyətləri stabildir. Həkimlərin virusun qarşısını alınması üçün valideynlərə uşaqları peyvənd etmək və əgər qripə yoluxma halı müşahidə edilərsə, dərhal tibb müəssisələrinə müraciət etmələrini məsləhət görürlər. Qubernator vəzifəsində çalışdığı zaman vəzifəsində sui istifadə etməkdə təsirləndirilən David Kirkitadze məhkəmə tərəfindən bəraət qazandırılıb. Məhkəmənin bu qərarı hakim Georgi Daraxvelidze tərəfindən səsləndirilib. Kirkitadze-yə qarşı tətbiq edilən girov da məhkəmə tərəfindən ləğv edilib. Xatırladaq ki, David Kirkitadze ilə bağlı istintaq daha bir cinayət işi üzrə aparılır. Ona qarşı Kafet Polisi Departamentində 19 dekabr tarixində ittiham irəli sürülüb. Ona qarşı cinayət məcəlləsinin 353-cü, yəni polis əməkdaşına hücum edərək ona fiziki güc tətbiq etməklə əmlaki ziyan vurma maddəsilə cinayət işi açılmışdı. Bu cinayət işi üzrə Kirkitadze-yə qarşı önləyici tədbir qismində qəti imkan tədbiri seçilib. Daxili İşlər Nazirliyinin Kümaykat Regional Polis Şöbəsinin əməkdaşları tərəfindən aparılmış əməliyyat axtarış tədbirləri nəticəsində bir Gürcüstan vətəndaşı həbs edilib. Qardabani rayon polis şöbəsində saxlanılmış vətəndaş at qaçırmaqda təqsirli bilinir. Müvafiq cinayət 3 ildən 5 ilədək azadlıqdan məhrum etmə cəzası nəzərdə tutur. Polis əməkdaşları 8 yanvar tarixində bələdiyyənin Limşvirniyer kəndində 4 atın oğurlandığını araşdıran zaman atlar təqsirləndirilən şəxsin evində aşkarlanıb. Tapılmış atlar hüquq mühafizə orqanı əməkdaşları tərəfindən müsadirə edilib. İstintaq Gürcüstan Respublikası Cinayət Məcəlləsinin 177-ci maddəsinin 2-ci hissəsinə uyğun olaraq, yəni oğurluq maddəsi ilə açılıb. Dünən Meqabropa prospektində yol qəza hadisəsi baş verib. Rusta və Mehmanxanası yaxınlığında qəzaya uğrayan avtomobil Şartava küçəsi istiqamətindən hərəkət edib. Avtomobil sürətlə hərəkət etdiyi üçün sürücü idarə etməni itirərək qəza törədib. Qəza baş verən zaman avtomobildə sürücü və 4 sərnişin olub. Hadisə yerinə çağırılmış təcil tibbi yardım əməkdaşları tərəfindən zərər çəkmişlərə ilkin tibbi yardım göstərilib. Hadisə baş verən əraziyə polislər səfərbər olunublar. Ölkədə baş vermiş hadisələri sizin diqqətinizə çatdırırıq. Bugündən texniki yoxlamanı keçməyən avtomobillər ağıllı kameralar vasitəsilə cərimələnəcəklər. Bu haqda məlumatı Daxili İşlər Nazirliyi yayıb. Nazirliyin məlumatına görə avtonəqliyyat vasitələrinin sahibləri cərimələləri barəsində məlumatı mobil telefona daxil olan SMS vasitəsilə alacaqlar. SMS-in alındığı gündən 10 gün ərzində cərimənin ödənildiyi təqdirdə vətəndaş 20%-lik güzəştə istifadə edəcək. Əgər 10 gün ərzində cərimə ödənilməzsə, bu zaman qəbz onun yaşadığı ünvana poçt vasitəsilə göndəriləcək. Daxili İşlər Nazirliyinin məlumatına görə bütün Gürcüstan miqyası ilə 1441 video kamera quraşdırılıb. Onlardan 795-i ümumi, 646-ı isə ağırlıq kameradır. Qeyd edək ki, 2019-cu il 1 yanvar tarixindən etibarən bütün avtonəqliyyat vasitələri üçün texniki yoxlama məcburidir. Gürcüstan Parlamentinin Hüquq Məsələləri üzrə Komitəsinin sədrinin vəzifəsini yerinə yetirmək səlahiyyətləri David Matikaşviliyə tapşırılıb. Müvafiq qərarı Komitə siyahi tərkibinin əksəriyyəti tərəfindən 10 səslə qəbul edib. Nəticə etibarilə Matikaşvili yeni sədrin seçilməsinə qədər Komitə müvəqqəti olaraq idarə edəcək. Xatırladaq ki, Hüquq Məsələləri üzrə Komitə sədri Eka Besiliya və onun birinci müavini Vana Zardiyaşvili tutduqları vəzifəsindən istifa ediblər. Gürcüstan Prezidenti Salomon Zurabişvili bayraq altında ölkəmizin müstəqilliyi, onun azadlığı və bütün əhali üçün dəyərli olan durduqları bəyan edib. Bu bayraqda Salomon Zurabişvili Atanolya İqamətgahında çıxışı zamanı bəyan edib. Prezident İqamətgahında Dövlət Bayrağı Günü ilə bağlı qəbul təşkil edilib. Mərasim zamanı bayrağın əhəmiyyətindən danışılaraq dövlət himni səsləndirilib. Hər birinizə Dövlət Bayrağı Günü münasibətilə təbrik etmək istəyirəm. Bu bizim tarixi bayrağımızdır. Gürcülər bir çox bayraq altında mübarizə aparıblar. Şəxsən mən xaricdə 3 rəngli bayraq altında böyüdüm. Bu bayraq bizim dövlət bayrağımızdır. Ona hörmət bəsləməliyik. Bu bayrağı burada və xaricdə əsgərlərimiz, sərhədçilərimiz, idmançılarımız hörmət edərək müdafiə edirlər. Bu bayraq altında mədəniyyətimizi daşıyırıq. Bu bayraq altında ölkəmizin müstəqilliyi, onun azadlığı və bütün bizim üçün dəyərli olanlar dayanır deyə Salomon Zurabişvili bildirib. İndi isə dünya xəbərlərindən tanış olun.
Serbiyada hökumətə qarşı iri miqyaslı nümayişlər keçirilib. Millərcə aktivist Belqrada prezident Aleksandr Vučićin siyasətinə qarşı çıxıb. Nümayişçilər azad media vasitəsilə aksiyanın işıqlandırılmasını tələb edərək müxalifətçilərə hücumu pisləyiblər. Hökumətə qarşı iri miqyaslı nümayişçilər Serbiyada artıq 6-cı həftədir ki, davam edir. Etiraza səbəb müxalifətçi Borko Stepanoviçə qarşı edilən hücum olub. Nümayişçilər tərəfindən növbəti etiraz aksiyası yanvarın 16-sına planlaşdırılıb. Yunanistan Müdafiə Naziri vəzifəsindən istifa verib. Panos Kamenosun qərarına səbəb Makedoniyanın adının dəyişdirilməsi ilə bağlı ölkələr arasında nail olunan razılaşmadır. Sağçı siyasətçi onun partiyasından olan daha altı naziri vəzifəsini tərk etməyə çağırıb. Kamenosun Müstəqil Yunanlar Partiyası Makedoniyanın adının dəyişdirilməsi ilə bağlı nail olunan razılaşmaya qarşı çıxıblar. Xatırladaq ki, Yunanistan və Makedoniya arasında Makedoniyanın adının dəyişdirilməsi ilə bağlı mübahisə uzun müddətdir ki, davam edir. Buna görə rəsmi Afina qonşu dövlətin Avropa İttifaqına və NATO-ya üzvlüyünü qəbul etmir. Ermənistan prezidenti Nikol Paşinyanı baş nazir təyin edən fərmanı imzalayıb. Bu barədə məlumatı prezident mətbuat xidməti yayıb. Paşinyanın baş nazir vəzifəsinə namizədliyi dekabr ayında keçirilən seçkilərdə qalib gələn parlamentdə konstitusiya əksəriyyətini qazanmış mənim addımım siyasi birliyi tərəfindən təqdim edilib. Bu gün yeni seçilmiş parlamentin ilk iclası keçirilib. Orada hökumətin struktur dəyişikliyi barədə qanun layihəsi müzakirə olunub. Hakim partiya nazirlərinin sayını 17-dən 12-yə azaltmaq planlaşdırır. Bugünə olan xəbərlərimiz bu qədər. Yeni gündə yeni xəbərlərlə görüşmək ümidi ilə salamat qalın.